Azərbaycanın görkəmli ziyalısı Əlibəy Hüseynzadədir ki, məhz 24 fevral tarixində dünyaya göz açıb. 20-ci əsr Azərbaycan Türk ictimai fikrinin ən görkəmli nümayəndələrindən biri, filosof və ədəbiyyat tənqidçisi Əlibəy Hüseynzadə bugün xatırlanır. Onun bugün doğum günüdür. Uşaq yaşlarından babasının Qafqaz Şeyxülislam Axund Əhmədin himayəsi altında böyüyüb. Tiflis gimnaziyasında, Sankt-Peterburq Universitetinin fizika-riyaziyyat, İstanbul Universitetinin hərbi tibb fakültəsində təhsil alıb. Türk, Fars, Ərəb, Alman və Rus dillərini öyrənib. Onun əsərlərində təbliğ etdiyi türkçülük, çağdaşlıq və İslamiyyət fəlsəfəsi Azərbaycanın üç rəngli bayrağının ideoloji əsasını təşkil edir. Əlibəy Hüseynzadə uzun müddət alim, həkim, rəssam, şair, tənqidçi, tərcüməçi, müəllim, jurnalist kimi fəaliyyət göstərib. Bu sahələrin hər birində özünə məxsus iz qoyub. Onun adı Azərbaycanda əsərləri dövlət varidatı elan edilən müəlliflərin siyasına daxil edilib. Nə gözəl məlumatdır, bunu çatdırır tamaşaçılarımıza. Çox qurulluyam, çox sevincliyəm.